Kənan Meşəkənd orta məktəbində ilk təhsilimi almışam. Və orada da deyilənlərə görə, yəni təsdiq edirlər ki, həmişə fərqlənmişəm. İlk sinifdə elə əlaçı olmuşam və sinif nümayəndəsi kimi həmişə fərqlənmişəm. Həyatımız bir müddətdən sonra o 90-cı illərə təsadüf etdi ki, ölkəmizin həyatında olan o bir sıra hadisələr, mühüm hadisələr, xüsusilə də Sovet İttifaqının süquta uğraması, ondan sonra erməni qəsbkarları tərəfindən, separatistləri tərəfindən ərazi iddiaları və s. yəni Ermənistan Respublikasının Azərbaycana qarşı apardığı ərazi iddiaları, yəni bütün bu proseslər bizim yeni yetmə, gənclik illərimizə təsadüf etdi. Çox şükürlər olsun ki, 93-cü ildə Ulu Öndərin hakimiyyətə qayıtdıqdan sonra ölkəmizdə siyasi, sosial, iqtisadi stabilliyə nail olduq və biz bunun şahidi olduq. Və o ərəfədə 95-ci ildə mən ali məktəbə daxil oldum. Bakı Dövlət Universitetinin, Məmməd Əmin Rəsulzadə adına Bakı Dövlət Universitetinin Sosial İlmlər və Psixologiya Fakültəsinin fəlsəfə ixtisasına daxil oldum. Bakalaviaturanı fərqlənmə ilə bitirdim. Fərqlənməni bitirəndən sonra magistraturaya, sosial fəlsəfə üzrə magistraturaya daxil oldum və magistraturanı bitirdikdən sonra, onu da fərqlənmə ilə bitirdikdən sonra Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə Siyasi Hüquqi Tədqiqatlar İnstitutunun Şərq Fəlsəfəsi və Dinşünaslıq şöbəsinə, elə yenə də müəllimimin, Zakir müəllimin şöbəsi, rəhbərlik etdiyi şöbəyə daxil oldum. Elmi rəhbərim isə yenə də Cəmil müəllimimiz idi. Ərəb-fars təhsilim var mənim. Böyük bacım Aygün xanımla bir yerdə biz deməli, həm dini təhsil almışıq, mən özüm isə ərəb dilindən təhsil almışam. Ümumiyyətlə, biz ailədə 3 bacı, 2 qardaşıq. O təhsil mənə sonradan yararlı oldu. Gəncliyimdə onu da qeyd edeyim ki, mən həmişə istəmişəm ki, yerlimiz General Həzi Aslanovun bəlkə də təsirindəndir. Mən hərbiçi olmaq istəyirdim, hərbiçi həkim olmaq istəyirdim. Sonradan məktəbə sənəd verəndə, demək olar ki, qısa bir müddətdə mən fikrimi dəyişdirdim. 9 ay ərzində mən humanitar yönümlü fənlərə yönəldim, fəlsəfəyə daxil oldum. Bakalaviaturanı, magistraturanı bitirəndən sonra aspiranturaya daxil oldum. Aspiranturada da bu elmi işimi müəyyənləşdirəndə, məhz Cəmil müəllim o verilənləri əldə rəhbər tutdu ki, ərəb-fars dili bilgilərim var və o mövzunu elə müəyyənləşdirdi ki, həmişə məni maraqlandıran ədalət və bərabərlik haqqında araşdırmalar aparım. Namizədliyim mövzumu mən böyük bir aspektdən araşdırmalı oldum. 4 dil əsasında mən Orta Əsr Müsəlman Şərqini əvvəlcə İslama qədərki dövrü araşdırdım, ondan sonra İslamla əlaqədar bu sosial hüquq bərabərliyi məsələsini araşdırdım. 2006-cı ildə məni hərbi xidmətə çağırdılar. Mən Elmlər Akademiyasında artıq işləyirdim, kiçik elmi işçi idim. O zaman deməli, məni birinci dəfə həqiqi hərbi xidmətə apardılar. Ona qədər mən artıq ailə həyatı qurmuşdum 2003-cü ildə. Dayım Mürfət Babayevin qızı Fərdana xanımla ailə həyatı qurmuşduq. Artıq mənim bir övladımın 2 yaşı, bir övladımın da 8 ayı vardı. Mən həqiqə hərbi xidmətə getdim. İlk hərbi xidmətim cəbhə bölgəsində oldu. Mən hərbi xidmətə ora artıq leytenant rütbəsi ilə getmişdim. İlk hərbi həyatla mən orada yaxından tanış oldum. Dildən də çox müddətdə mən bizim işğal olunmuş ərazinin qarşısında, yəni Tərtər rayonu Talış kəndinin qarşısında hərbi xidmətimi keçirtdim. Və orada da o deməli ağrılı günlərin canlı şahidi oldum ki, insan öz torpaqlarına necə getməyə bilər. Yəni ona baxıb onun həsrətini çəkə bilər. Yəni o günləri, həmin o ağrılı günləri həmişə xatırlayıram. Həmin dövrdə mənlə hərbi xidmətdə olan yoldaşlarla hələ də əlaqələrimiz var. Qaydandan sonra artıq elmi fəaliyyətimi davam elədim və 2008-ci ildə müdafiə eləyə bildim. Sonradan o dissertasiyanın əsasında mənim monoqrafiyam çap olundu və o fəaliyyəti mən sonradan yenə də davam eləməyə başladım ki, yəni əsasən də məni maraqlandıran bu müsəlman cəmiyyətində, İslamda,
bərabərliyi, sosial hüquq bərabərliyi məsələsini daha da dərinləşdirməyə başladım. ...2014-cü ildə bizim dövlətimizin rəsmi siyasəti olan multikulturalizm siyasəti elan edildikdə Cənab Prezidentimiz tərəfindən mən də bu işlərə cəlb olundum. Çünki mən artıq elmi dərəcəm təsdiq olunandan sonra 2010-cu ildən başlayaraq fəal sürətdə, aktiv şəkildə ali məktəblərdə pedagoji fəaliyyətə başladım. İlk fəaliyyət göstərdiyim ali məktəb o zamanlar Turizm İnstitutu, indi Turizm Universitetidir. Oradan başladım. Və elə bir ki, düşərli oldu ondan sonra məni İdarəçilik Akademiyasına, Azərbaycan Respublika Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasına, fəlsəfə kafedrasında dərs deməyə dəvət etdilər və paralel olaraq ondan sonra Bakı Dövlət Universiteti bitirdiyim Bakı Dövlət Universitetində də məni pedagoji fəaliyyətə dəvət etdilər və orada da fəaliyyətimi davam etdirərkən məni Azərbaycan Respublikasının Dövlət Gömrük Akademiyasının Akademiyasının fəlsəfə kafedrasına orada dərs deməyə dəvət etdilər. Demək olar ki, o Gömrük Akademiyasının təməlini qoyan müəllimlərdən biri oldum. Sabah qruplarının müsabiqəsindən keçib Azərbaycan Dillər Universitetində pedagoji fəaliyyət göstərmişəm. Mənə təklif olundu ki, siz də iştirak edin bu dövlət siyasətində. Çünki həm də mən milliyyətcədə mən talışam və bu bir daha deməyə əsas verir ki, bir vətəndaş kimi bu prosesləri izləyən, görən, bir tədqiqatçı kimi, bir alim kimi mən bu işlərə öz töhfəmi verməyə başladım. Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin nəzdində fəaliyyət göstərdik və dəfələrlə mən oranın üzvü seçilmişəm. Ardıcıl olaraq bu istiqamətlərdə bir sıra araşdırmalar apardım, məqalələrim çıxıb, çıxışlarım olub. Hətta son deməli, fəaliyyətimiz də ondan əlaqədar oldu. Mən Sosial-Psixoloji Tədqiqatlar Mərkəzi deyilən bir ictimai birliyimiz var. Mən onun sədr müaviniyəm. Yəni, o istiqamət üzrə də layihələrimiz oldu. Hələ də niskil ürəyimizdə qalmışdı ki, torpaqlarımız işğaldan azad olunmamışdı. Və hətta ürək ağrısı ilə xatırlayıram ki, bəzən tələbələr mənə müraciət edirdilər ki, deyirdilər, müəllim, bəs 25 il keçib, bir müddət keçib, artıq biz o torpaqlara necə qayıdacağıq və s. Yəni, bu həqiqətən də işdən məni incidirdi, çox həyəcanlandırırdı, baxmayaraq ki, mən orada olmuşdum, görmüşdüm o vəziyyəti. Bu sualların qarşısında insan aciz qalırdı. Nəhayət 2016-cı ildə aprel döyüşləri oldu. Aprel döyüşləri, elə demək olar ki, mənim bildiyim istiqamətlər idi. Ondan başqa da mən elə tələbəli vaxtında tələbə yoldaşlarımdan, həmin regiondan olanlar var idi, Cəbrayıldan, Laçından. İndi də hal-hazırda da yəni, əməkdaşlarımızın içərisindən həmin o ərazilərdən olan insanlar, yoldaşların danışdıqlarından, hətta yataxanada da yaşayıb, mən onlarla bir yerdə yaşamışam. Məsələn, Xocalıdan olan bir ailə vardı ki, bütün ailədən bircə nəfər sağ qalmışdı. Yəni, bunları görən bir insan kimi bu mənə toxunmaya bilməzdi. Nəhayət bilirik ki, o mütəmadi olaraq Ermənistan siyasi rəhbərliyi, hərbi rəhbərliyi tərəfindən edilmiş təxribatların nəticəsində vəziyyət elə gətirdi ki, Tovuz döyüşləri baş verdi. Tovuz döyüşlərində də xalqımız yenə də mütəşəkkilliyini göstərdi, hərbi komissarlıqlara müraciət etdilər. Artıq dərslərə başlamışdım. Bakı Dövlət Universitetində, İdarəçilik Akademiyasında elə multikulturalizmə giriş fəndindən dərs deyirdim. Demək olar ki, bir həftə olardı dərslərə başlamışdıq. Qardaşımın ad günündə, 27 sentyabrda, sonradan gecə vaxtı mən bunu anladım, müharibə başladı. Bu artıq 2-ci Qarabağ müharibəsi, vətən müharibəsi idi. Və gecə ilə də yola düşdüm, Lənkərana çatdım. Çox yağıntılı bir gün idi. Hələ ki, onu da qeyd etməliyəm ki, mən ali məktəbdə oxuyanda öz evini, eşiyini saxlayıb rayonda, gəlib məni burada Bakıda saxlayan bibim olub, bibimin yoldaşı olub ki, yəni onlar bu məsələlərdən çox həyəcanlanmasınlar deyə mən onlara məlumat verməyib, elə birbaşa təlimə yollanıb. Bizi mövqeyə apardılar. O zaman da yol boyu xalqın bizə olan münasibəti, xalqın bizi uğurlaması, bizə öz sevgilərini bildirmələri, o heç vaxt yadımızdan çıxa bilməz. Əllərindən gələn hər bir şeyi etməyə çalışırdılar.
səfər artilleriyaya düşmüşdüm və məni atış tağım komandiri vəzifəsinə təyin etmişdilər. Artıq şəxsi heyətim də bəlli idi. Onu da qeyd edeyim, yaş baxımından mən onlardan ən yaşlısı mən idim. Yəni, həqiqi hərbi xidmətdə olanlar, daimi xidmətdə olanlar, ən böyük komandirlər belə yaşca məndən kiçikdilər. Və orada mən həmişə deyirdim ki, sanki bizi ora gətirmişdilər ki, biz onlara bir atalıq eləyək, bir qardaşlıq eləyək, dostluq eləyək, yollaşlıq eləyək ki, onları dəstəkləyək. Və bizi də xalq və dövlət dəstəkləyirdi. Və orada mən nələrin şahidi olurdum. İllərlə dərs dediyim həmin o multikulturalizmin təntənəsini mən orada gördüm ki, hər bir xalqdan olan, hər bir xalqın nümayəndəsi, hər bir dindən, hər bir əqidədən olan Azərbaycan vətəndaşı Azərbaycan üçün necə vuruşur. Azərbaycan uğrunda uf demədən irəli gedir. Qanını əsirgəmir, canını əsirgəmir. Çox ağır döyüşlər oldu. Çünki düşmən tərəfi 30 il müddətində müdafiə səngərləri bərk etmişdilər. O qondarma oynayan səddi deyilən bir sədd qurmuşdular ki, onun haqqında bir qondarma mifik bir obraz uydurmuşdular ki, keçilməzdir və s. Yəni, artilleriya qüvvələrinin atəşi ilə, sərrast atəşi ilə biz bölmələrimiz üçün imkan yaratdıq ki, bölmələrimiz irəliləsin. Mənim fəaliyyət göstərdiyim batareya xüsusi təyinatlıları dəstəkləyirdi. Və əlimdən gələni əsirgəməyib onlara dəstək verməyə başladım. Və biz artıq birinci mövqeyimiz Arayatlı kəndində idi, Füzulidə idi. Və biz o mövqeydə əl bə əl verib bütün tapşırıqları yüksək səviyyədə yerinə yetirdik. Bütün döyüş boyu, müharibə boyu sanki ilahi də həmin o ədalətin bərpa olunması üçün bizə kömək eləyirdi. Ədalətin biz təntənəsini gördük. 7 mövqe dəyişdirdik. Ona topda səfər deyirlər. Səfərə çıxdı. Deməli, ilk mövqeyimiz Arayatlıdan sonra aşağı Abdurrahmanlı kəndinə doğru biz səfər etdik. Orada da səfərimiz bütün o mərmi atəşləri altında olurdu. Yəni, indi də bəzi məqamları mən xatırlayanda o inanmıram ki, biz orada necə sağ çıxmışıq və o döyüşləri necə aparmışıq. Yəni, olduqca peşəkarlıqla və yenə deyirəm, ilahi ədalətin təntənəsi ilə xalqın dəstəyini hiss edərək. Məsələn, biz orada döyüşdə olanda bizlərə çoxlu yardımlar gətirirdilər mülkülərdən, xalqdan. Hətta məktəbli uşaqların yazdıqları məktublar belə, onları biz unuda bilmərik. Bütün bunlar bizə daha da ruh verirdi, daha da ruh verirdi ki, biz əzmkarlıqla irəliyə gedək. Orada ilk gözə çarpan mənzərə yurd yerlərimizin xarabazara qoyulması, dağıdılması, virana qoyulması idi. Yəni, bu ağrılı səhnə idi. Bir neçə mövqeyimiz dəyişildi. Yəni, getdikcə də biz düşmən qüvvəsini geriyə atırdıq və son mövqeyimiz bizim Böyük Tağlar kəndi oldu. Xocavənd rayonunun Böyük Tağlar kəndi oldu ki, 7-ci mövqeyimiz sadəcə orada oldu. Artıq noyabrın 7-sində gecə saatlarında artilleriya komandanlığı tərəfindən biz təbrik edildik. Bütün zabit və əskər heyətini təbrik etdilər ki, artıq şəhər bizim əlimizdədir, təmizlənmə işləri gedir. Yeri gəlmişkən, onu da deyim ki, bu 44 gün ərzində gecə növbələrinin, mühafizələrinin hamısını mən təşkil edirdim. Çünki motatçı tam komandiriyə olmuşam və ona görə silahla da, necə deyərlər, idarə etdiyimə görə həmin o mühafizə işləri mənə tapşırılmışdı. Orada bir radiom vardı. Mən Hadrutda olanda biz o radionu aldırmışdım. Qırağa gedənlərdən xahiş eləmişdim. Radioda eşitdim ki, Ali Başkomandanımız artıq xalqı təbrik edir ki, artıq üçtərəfli müqavilə bağlanıb, artıq müharibə bitib. Yəni, səhərə qədər də sevincimizdən yata bilmədik. Azad olunmasına görə olan medaldır və nəhayət üçüncü medalım Laçın rayonunun azad olunmasına görə tərtib olunduğum medaldır.
ondan sonra da elmi fəaliyyətimi davam etdirmək üçün Bakı şəhərinə, öz daimi yaşayış yerimə qayıtdım. Hal-hazırda da Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə Sosiologiya İnstitutunun İslam Fəlsəfəsi Şöbəsinin aparıcı elmi işçisiyəm. Halbuki ora böyük elmi işçi kimi müharibəyə getmişdim, qaydan da aparıcı elmi işçi vəzifəsinə yüksəldildim, yəni bundan təltif olundum. Və Mərkəzi Elmi Kitabxananın Qarabağ Fondunda bizim haqqımızda materiallar öz əksini tapıb, o cümlədən də Elmlər Akademiyasının rəhbərliyi tərəfindən də bizim bu fəaliyyətimiz geniş qiymətləndirilib. Mən 2018-ci ildə Docent Elmi adı ilə təltif olunmuşam. Yəni təkcə mən fəlsəfə üzrə fəlsəfə doktoru deyil, həmçinin də docentəm. Və 2020-ci ildə, elə həmin ildə mən Elmlər Doktoru mövzum təsdiq olunub 19-20-ci əsrlərdə Orta Əsrli Azərbaycan fəlsəfəsi tədqiqatlarda metodoloji yanaşmalar adlı bir elmi iş artıq götürmüşəm. Bu istiqamət üzrə tədqiqatlarımı davam etdirirəm. Biz 2003-cü ildə bu ailə həyatı quranda həm də Bakıda yaşamaq üçün deməli bu həyat yanı sahəmizi əldə etmişik. Deməli onun həmişə də abadlığına çalışırıq. Qonağın amma xaşuma nüş bütün yemək maşma. Amma və şadimunuz radifi مجلسی اما دوام کردمون چه ماری بدا عمر چه عالمتی سه اویو اما ای گید کردمون یو دینی به همون باتش که از اغلاتی جو پیدم به هر بیچی بگم به همون باتش که مبی مبی تو اصلا عالی مکتب دا هاندیسا شما کافی درابا به ایو رتبه بسش Ay çanda ırsan bavindiş. Vayn neteni pendi baka. Tımaş baba indi değil mi? Tıba hondi değil mi başı? Yine uzu bordi dağım. Kıdı batı gün kaşırı da. Çukarı bir gör bu bindir. Binde dümü ya bu bindir. O makasına kaşma. Kıdı o rüzi hemşe bu kadar. Tamam mı? Hemşe ruhu da. Hemşe bağım bu taki. Ağla çiş. Anca sinifi ağla çiş. Ece bunu bu manada. Çukar manada gizlendirmiş kardaki. Tı Kimsən vezini bəzləyir, beyəm mən naşı bəzləyir. ...2003-cü ildə dediyim kimi mən ailə həyatı qurmuşam. Dayım qızı Fərdana xanımla. Bizim bu nikahdan 3 övladımız dünyaya gəlib. Böyük oğlum Cəmil. Mustafayev indi hal-hazırda Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin sıralarında hərbi xidmət keçirir, hərbi xidmətdədir. Ondan kiçik qızım Şeyx xanım keçən il məktəbi bitirib, yəni də hazırlıq işlərini davam etdirir, ali məktəbə daxil olmaq istəyir, planlayır. Lap kiçik qızım isə deməli hələ məktəblidir, 4-cü sinifdə Təzəgül xanım, onu da dediyim kimi çox həddən artıq sevdiyimiz bibimizin şərəfinə Təzəgül adlandırmışıq. Çünki bibimizin bizim üzərimizdə həm bibimizin, həm bibimizin yoldaşı olan müxtərəminin böyük zəhməti var. Təzəgül də bizdə